Salam, xoş gördük dəyərli tamaşaçılar. Hər vaxtınız xeyir olsun, gecənin sehrində xoş gördük sizləri. Dəyərli tamaşaçılarımız, bu gün də yenə də bir-birindən rəngarəng, çox maraqlı, çox gözəl qonaqlar dəvət etmişəm. Qonaqlarımı sizlərə təqdim edəcəm. Və bilirsiniz ki, hər həftənin biz deyirdik ki, əvvəlki birinci günlərdə biz həmişə Zarı yəqin ki, ekranlarda görmüşdünüz. Gözəl türkü söyləməklə hər birinizin qəlbinizə yol tapan bugünkü verilişimizin yenə də qonağı Zaur Həsənov. Xoş gəlmişsən Zaur. Və digər qonaqlarım bizim çox gözəl rəngarək musiqiləri ilə, mahnıları ilə belə qəlbləri sevindirən, özünün öz auditoriyası olan, özünün xüsusi sevilən, seçilən tamaşaçıları olan Elşən Babazadə və gənc, yaraşıqlı və doğrudan da mahnıları ilə, oynaq hərəkətləri ilə, gözəl mahnıları ilə seçilən gənc Nuray Qardaşov gözəl müğənni qonağımızdır. Və bizim digər bir şairə qonağımız da olacaq Rəsmiyyə xanım Davud. Bir balaca Rəsmiyyə xanım gecikdiyinə görə yəqin ki, gəlib çatar. Amma qonaqlarımızı mən deməli idim və dəyərli tamaşaçılar. Hər biriniz xoş gəlmişsiniz, mənim əziz və dəyərli qonaqlarım. Necəsiniz? Çox sağ olun, Dilşad xanım. Axşamınız xeyir olsun, qonaqlarımızı da salamlayırıq. Ekran qarşısında bizi izləyən tamaşaçıları salamlayırıq və demək istəyirik ki, bugün tamam bir fərqli bir mikrofonu aç. Bugün fərqli bir ifa olacaq. Allahın köməkliyi ilə iki yeni bir mahnı ilə gəlmişik. Təzə bir mahnıdır. Onları da tamaşaçılar gözləsin. Mütləq ifa olunacaq bu efirdə. 2 saat ərzində mütləq... İnşallah. Çox təşəkkür edirəm. Sağ olun. Elə sizləri dəvət etmişik ki, əlbəttə tamaşaçılarımızı gözəl mahnılarınızla bir balaca onların ruhu qidalansın və əlbəttə sizlərə tamaşa eləyəndə, sizin musiqinizə qulaq asanda zövq alsınlar. Və Nuray, necəsən? Sağ olun, çox sağ olun. Hər vaxtınız xeyir olsun. Burada oturan hər bir insanı salamlayıram. Bizə baxan gözəl gözləri salamlayıram, insanları salamlayıram. Axşamınız xeyir olsun. Çox sağ olun, belə bir gözəl verilişə mənim dəvət eləmişsiniz. İnşallah, gözəl keçər hər şey. İnşallah, mütləq. Və bizim hər iki, indi Nurayla Zahar bizim verilişin qonağı həmişə çox olublar. Amma ilk dəfədir ki, bizim çox sevilən gözəl müğənnimiz Elşən Babazadə ilk dəfədir ki, gecərin sehrində iştirak edir və yəqin ki, gözəl ifaları ilə sizi əlbəttə o mahnısı ilə sehirləndirəcək. Necəsiz Elşən müəllim, xoş gəlmişsiniz. Çox sağ olun, çox sağ olun. Mən müğənni deyəndə mən neçə illərdir musiqiçiyəm, özüm piyanina sinizator ifaçısı. İndi bir müddəti müğənliyi də eləyirəm. İstəyirik, yaxşıyıq. Kəfiz yaxşı olsun, sağ olun. İnşallah yaxşı olacaqsınız, hamı yaxşı olsun. Təki dəyərli tamaşaçılarımızın əsas odur, xoşuna gəlsin və bugünkü bizim veriliş əvvəlki verilişlərimizdən çox fərqlidir. Fərqliyi ona görədir ki, bugün biraz mən özüm, öz daxilimdə biraz narahat hissi keçirirəm və narahat olaraq deyirəm ki, bizdə həmişə efirdə gələn qonaqlar mütləq şəkildə canlı oxuyublar. Canlı muğamımız, sazımız, şeirimiz, digər mahnılarımız həmişə canlı ansamblımız olub və canlı olub. Amma bugün elə bilməyin ki, siz fonoqrama oxuyursunuz, amma sizi də canlı dinləndirəcəm. Hə, bax, belə vaxt olsa sizin də canlı bir səsinizi eşidəcəyik. Slavyanka sularından içib oxumamaq günahdır. Özü də içdikcə adamın səsi artır. Sən elə demə, sən bil ki, Slavyanka suları, bəli, bugünkü qonaqlarımızın o səsdə hansı deyirək, soyuq deyib, nə bilim mənə, Slavyanka suları mütləq şəkildə
Biz indi hər biriniz o Slavyanka sularının çeşid-çeşiddi o sudan dadacaqsınız. Onu da deyim ki, tamaşaçılarımız da bilsin, qonaqlarımız da bilsin ki, Gədəbəy rayonunun o dağlarından, dağ deyir ya, elə belə dağ deyil, dağlarındakı buz bulaqlardan təbii göz yaşı kimi dupduru bulaq suyu xüsusi filtrlərdən keçirilərək istehsala buraxılır. Qabların hazırlanmasından tutmuş suların qablaşdırmasına dək olan mərhələdə insan əli dəymədən tam avtomatlaşdırılmış qurğularla həyata keçirilir, mütləq suyun tərkibi laboratoriyada yoxlanılır və sonra istehsala buraxılır. Slavyanka həm təmiz təbii suları, həm də limonatları ilə məşhurdur, onu da deyim. Və Slavyanka limonatlarına, deməli, Slavyanka limonatları digər limonatlarından fərqli olaraq, yəni başqa limonatlar da var, onlardan çox fərqlidir. Fərqliyi də ondadır ki, saxarin maddəsi deyil, təbii şəkər tozunun qatılmasıdır. Elə ona görə də Slavyanka limonatları daha dadlı və təbii olur. Slavyanka təbii suları və limonatları müxtəlif ölçülərdir. Həm şüşə, həm də plastik qablarda qablaşdırılaraq istehsalçıya satılır, satışa buraxılır. Hətta onu da deyim ki, dəyərli tamaşaçılar, ölkəmizdən çox uzaqlarda, misal üçün, Yekaterinburq, Moskva nümayəndəliyi də Slavyanka sularından sifariş verirlər və Respublikamızdan onların istəyinə uyğun müxtəlif ölçülərdə qablaşdırılmış təbii sular və limonatlar sifarişçilərimizə çatdırılır. Və onu da mən deyim ki, əziz tamaşaçılar, bax gördüyünüz bu var, bax bu paket də var, onu indi göstərəcəyik. Dünyanın Azərbaycandan kənarda və Azərbaycanda istədiyiniz an, heç zəhmət çəkib Gədəbəyə getməyin, məsafə uzaqdır. Gədəbəyə gedincə, getdiniz 10 gün qaldınız, 1 ay qaldınız, el etməyin. Sifariş verin, bir zəngə pulsuz evinizə çatdırılır. Hansı istər şüşə qablarda qablaşdırılmış, istər plastik qablarda, ölçüləri müxtəlif, böyük ölçülərdə də var. Hər növündən qazlı, qazsız, çeşit-çeşit limonatlar. Zəng vurun, birbaşa qapınız döyülsün, düz mənzilinizə çatdırılsın. Əgər Azərbaycandan kənarda sifariş verilirsə, burdan siz təsəvvür edin, Moskvaya, Yekaterinburq şəhərinə sifariş verilir. Burdan ora qablaşdırılmış formada, yüksək səviyyədə Gədəbəy suları Azərbaycandan kənara daşınırsa, deməli, biz niyə təbii su içməyək, niyə sağlamlığımıza xüsusi xidmət etməyək? Dağlardan siz təsəvvür edin, Elşən müəllim, Nuray, gedirsən o dağlara, meşələrə. Orada baxırsan, ağacın dibindən, həqiqi deyirəm bu, bir reklam xatirinə demirəm, orada bulaq çıxır. Uşaqlar, biz uşaq idik, ovucumuzla onu sudan götürüb içirdik. Təbii, meşənin içərisində ovucla su içirsən. Amma indi maşallah, həmən sularımız ovucla yox, gözəl bir formada qablaşdırılıb, laboratoriyalardan keçirilib, əl dəyilmədən qablaşdırılıb və əlbəttə sizə çatdırılır. Elə isə hansı sudan içirsiniz? Qazlı, qazsız, limonat. Nə istəyirsiniz? Qazsız. Qazlı? Qazsız ortada balıcalardır. Ver. Hə. Verin. Siz, müəllim, siz hansından? Qazlı, qazsız? Problem yoxdur. Hə, problem yoxsa, zəhmət olmasa, bardaq verin sizə. Mən bir bardaq hər birinizə. Bu Slavyanka suyunu içmədən verilişə başlasanız da, səsinizdə problem ola bilər. Doğrudan, zarafatsız, Slavyanka suyu çox gözəldir. Zarif, sən də... Mən bütün zapislarım Slavyanka suları içməsəm, oxumuram. Əcə verirsən, mən də elə. Niyə də olmasın? Bəhbə. Qonaqlarım Slavyanka sudan içdi. Zəng edin, bir zənginizə. Bax, Slavyanka suları. Gözəl də paketləşdirilmiş formada, hətta biz qonaqlarımıza dindi bu sulardan verəcəyik. Baxın, telefon nömrəsi var, buyurun, zəhv vurun, ünvan var, hər bir şey gözəl bir formada, bundan gözəl yüksək xidmət harada ola bilər? Yalnız Gədəbəyin
Slavyanka sularının, bəli, deməli, Azərbaycan mineral suları Gədəbəy Slavyanka 1. Slavyanka 1, əgər baxın, hə, buyurun, zəh vurun, yəni bizdə saxta heç nə yoxdur, ona görə zəh vurun, sizə birbaşa ünvanınıza çatdırılsın. Necə ki, bizim ünvanımıza çatdırıldı. Elə isə, mən deyirəm ki, Zaur, bu anda, bu dəmdə sudan içdin, əcəb elədin. İndi gözəl tamaşaçılarımız üçün gözəl bir ifanı eşidək. Çox sağ olun, Dişat xanım, təşəkkür edirəm. Amma hamı öyrənib sən canlı oxumağa, bu dəfə panoqrama. Bu dəfə yeni mahnıdır. Deməli, sözlərin musiqisi dostumuz Meydan Əsgərovundur. Aranjimanı İlkin Həsənindir. Hər ikisini salamlayıram, təşəkkürümü bildirəm. Yeni mahnıdır. Oxuyum, tamaşaçılar qiymət versin və siz çox sağ olun. Buyurun, dəyərli tamaşaçılar, telefon nömrəmizi xatırladıram. 51038-06 telefonu ilə buyurun, zəh vurun. Bizim dəyərli qonaqlarımıza ürəyinizdən ola bilsin elə bir musiqi keçir, zəh vurun deyin. Reklam dəqiqələrimiz bitdi. Zahar, çox təşəkkür edirəm. Çox sağ ol.
Fonoqrama da gözəldir. Onun da öz gözəlliyi var, eybi yoxdur. Həmişə gərək canlı mı oxuyasan? Bir dəfə də belə. Amma sən canlı mütləq şəkildə oxuyacaqsan. Çünki tamaşaçı həmişə sizə örgənib ki, sənə canlı onlarla təmasda olasınız. İnşallah bugün deyil olacaq, dəyərli tamaşaçılar. Və mən o qədər Slavyanka suyu içdim ki, artıq danışmaq həvəsi gəlib mənə. Və mən növbəti ifa, Elşən müəllim, nə ifa eləyəcəksiniz? Bilmiyorum, hansını orada bəyəndir. Druziya mahnısı. Druziya. Niyə məhz Druziya? Druziya da, o mahnılarım çoxdur. Kim bəstələyir mahnılarınızı? Onu Nalçikdə bir dənə bəstəkar var, o da musiqiçidir, həm də ifaçıdır. Yox, ümumiyyətlə, siz Azərbaycanda yaşayırsınız? Yox, Bakıda. Bakıda yaşayırsınız? Bakıda yaşayıram, hə. Necə oldu siz, misal üçün, bizim mahnıların hansı janrını daha çox, musiqimizin hansı janrına daha çox üstünlük verirsiniz? Daha çox şanson mahnıları. Lirika da oynaq, şanson, amma ruskiyazı kimi nə tədiyərlər, mənələ ruskiyazı kimi müğənni kimi dəvət edəyəndə. Amma əslində elə adım ruskiyazı kimi elə bütün gün elə Azərbaycan, Muğamzad belə şeylər oxuyuram. Sevirsiniz Muğamı? Amma ruskiyazı kimi mənə belə tanıyırlar. Bildim. Muğamı sevirsiniz mi? Sevirəm, heç Muğamı oxumalı heç kəs bilmir. Amma Bakılılar Muğamı çox sevir. Hə, əlbəttə, Muğamı sevməmək olar. Bakıda mı doğulmuşsunuz? Bəli. Yəni, Bakılısınız. Bakıda doğulmuş əslimiz Lahıcdandır. Hə. Əslim, kökümüz oradandır. Lahıçlarda İsmail... İsmail, hə, Lahıç. Azərbaycanın dilbər gövşələrindən biri, ən dilbər gövşələrindən. Çox mənzərəli, gözəl bir təbiətin, bəli, o gözəl yerlərdə olar. Və elə isə, qoy elə İsmail, Lahıç cəmanat da sizin bu gözəl səsinizə bir daha qulaq atsın. Olarmı? Buyurun. Hoş olun, başlıq. Buyurun. Dəyərli tamaşaçılar, 518-06 telefonu ilə buyurun, zəng vurun. Своим друзьям здоровья я желаю, своим друзьям я до утра пою. Своим друзьям бокалы наливаю и веселиться до утра люблю в своем кругу. Друзей и денег не бывает много, друзей могу я вам по пальцам посчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграды не беда. Друзей и денег не бывает много, друзей могу я вам по пальцам посчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграды не беда. Открой ворота для друзей, пусти к себе беседе. Пускай не гаснет до утра волшебный свет костра. С друзьями буду помнить я те чудные мгновения, которые запомнятся, поверь мне, навсегда. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах посчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах сосчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать.
бывает много. Друзей могу я вам по пальцам посчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Друзей денег не бывает много. Друзей могу я вам по пальцам посчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Doğrudan da gözəl, həqiqətən gözəl. Çox, həqiqətən mənim çox xoşuma gəldi. Super, çox təşəkkür edirəm. O bəstəkar bunu yazan bir dənə də mahnı yazmışdı 15 il qabaq. Mikrofonla danışın. Ha, yaxa mikrofonla danışın, danışın. Bir 10 il, 15 il qabaq yazmışdı bir dənə, niyə buna zirmləyəm? Bir 10 il, elə o qədər də, indi yazan moddadır o mahnı. Bütün məclislərdə zatda onunla... Çox gözəl bir ifadə. İndi-indi yaddan çıxır, amma 10-15 ildir motto məclislərdə həmişə o mahnılar oxunur, eləyir. Niyə buna cimli? O başqa mahnılar da var. Gedirsiniz İsmailı bölgəsinə, o gözəl təbiətin qoynunda bir dincəlməyə çıxanda, Lahıç kənddir də, İsmailin kənddir. Qəsəbə kimidir. Və orada olanda o təbiətin qoynunda, quşlar da o meşədə belə, bülbüllər cəh-cəh vurur, quşların səsi sizi bir həvəsə gətirirmi ki, gözəl bir nəsə bir mahnı hazırlayasınız? Əlbəttə həvəsə gəlir. O qədər tez getmirik, keçir, əlbəttə. İndi dedim, əslimiz, kökümüz oradandır. O qədər də nətər əlbəttə, bu yaxınlarda gedmişdim, misli bərabəri onun havasıdır, nətər deyir, suyu uzadır, misli bərabəri yoxdur ora. Niyə tez getmişsiniz? Ora iş güc o qədər olur, yayda gedmək olur, qışda biraz yollar, zatlar biraz çətin olur, yayda imkan olur gedməyə. O qədər də tez gedmirik. Amma tez-tez getmək lazımdır. Çünki baba yurdu mütləq tez-tez yad edilməlidir, gedilməlidir. O baba düz deyil, insan babadan o yana... Bir də görürsən, çoxları tanımır, amma getmək lazımdır. O, elə oba bağlı olan insan fərqi yoxdur, harada doğulur, boya başa çatırsa. Amma o doğulub boya başa çatdığı ata yurdunu haradasa tez-tez bir müqəddəs bir yerdir. İşləriniz uğurlu olsun, həmişə gözəl ifalarınızı işləyək, var olasız və keçirik bizim... Bu, yaraşıqlı oğlumuz Nuraya. Nuray, niyə belə sakitsə? Bayaqdan qulaq asıram, gözəl söhbət gedir. Bayaq da hər bir insanları salamlamışdım. Mən istəyirəm sizin icazənizlə doğma torpağım olan Balakənə salam söyləmək istəyirəm buradan. Xüsusən xalam oğlu Sərvəri salamlayıram, hal-hazır bizi izləyir. Mənə demişdi ki, məni bir salamlayarsan. Bir də xüsusən öz dostlarımı salamlayıram, Kamranı salamlayıram buradan. Dostlarınız çoxdur, hamısını salamlayıram. Hamısını salamlayıram. Nə ifa eləyəcəksiniz? Birinci, mən də istəyirəm bayaq qardaşın sözünə qüvvə gətirim. Mənim də bir yeni mahnım var. İlk dəfə bu verilişdə oxuyacam. Gəlsin. Gəlsin. Buyurun. Necə gözəl bir duadır Allahım, səni sevənə qovuşdur məni tanrım.
Gözlerim her tarafta aktarır seni. O senin gözlerin deli edip beni. Sen benim sırrım sen diye bilmediğim. Sen benim sırrım sen diye bilmediğim. Gel yanıma yanıma, al beni kollarına, apar beni yanına, benim güzel sevgilim. Gel yanıma yanıma, al beni kollarına, apar beni yanına, benim güzel sevgilim. Doğrudan da çox gözəl. Bugün bambaşqadır bizim studiyanın abı havası. Bu cür ifalar bizim dəyərli tamaşaçılarımızın doğrudan da könlünə bir xoş ovqat gətirir. Mənim özümün də lap xoşuma gəldi. Hətta vallahi billahi gənclik illərim yadıma düşdü. Elə gəncsiz də indi də. Hə, mi? Çox təşəkkür edirəm. Allah sizə can sağlığı versin. Var ol, çox sağ ol, var ol. Dediyim qədər yeni mahnıdır. Aranjmanı Nurşan Purtiyevə dərin təşəkkürümü bildirirəm. Sözləri mənə məxsusdur, özüm yazmışam. Maşallah. 2020-ci ilin yeni mahnısıdır öz ifamda. Çox təşəkkür edirəm. Yenə də elə ki, Slavyanka sulardan söz düşdü. Yenə sularımızdan içək. Bəli, Slavyanka sularımızdan və reklam dəqiqələrinə keçək. Olar mı? Bu suyun mənbəyinə inanıram və mənə xoş əhval ruhiyyə yaranır bu su içəndə və əsas olur ki, bu suyun mənbəyi gözəldir. Thank you.
reklam dəqiqələrimiz bitdi bu dəqiqə. Çox gözəl abı havadayıq, çox gözəl verilişimiz gedir. Hər birinizin gözəl-gözəl, ayrı-ayrılıqda gözəl səsləriniz var. Bal kimi bu səslər süzülür və əlbəttə Slavyanka suyunu içəndən sonra da lap belə bal kimi həqiqətən elə bil insan bir səhər-səhər bal yeyir. Güllər də gözəldir, öz aramızdır. Bugün Slavyanka suları da gözəldir. Çeşid-çeşid, hətta qədəbəy suyu da var, onu da deyim. Bax, qədəbəy suyumuz da var. Tək Slavyanka və qədəbəy suyu ən gözəl, ən belə hamısı gözəldir. Bax, qazsız, qazlı. İndi birdən iç görüm bu qazdan. Gəlin, siz, ay Nuray, sən zəhmət olmasa özünüzə də xidmət edin. Həqiqə içəndə adama təb gəlir elə bilir sanki. Təb gəlmir, elə bil ki, yaydım, təbiətin qoynunda sən və orada o bulaqdan su içirsən, bax, təbi budur. Mən deyirəm, bu su içəndən sonra gərək sən canını oxuyasan. Mən mi? Yox, mən. Su içəndən sonra adam oxumaq istəyir. Onda oxu. Oxu. Bağı bayan, bağı bayan, bağını yarım gəlir. Bağı bana, bağı ban, bağını yarım gəlir. Mən necə bağdan çıxım, indicə yarım gəlir. Mən necə bağdan çıxım, indicə yarım gəlir. Bəslədim güllərə, göz ucuda baxmadım. İnsafın olsun sənin, bağını yarım gəlir. İnsafın olsun sənin, ey, bağını yarım gəlir. Ay, Əla, çox sağ ol. Bu Slavyan qoxudur, biz ondan da oxudur. Ona görə məsləhət görürəm ki, səsi biraz zəif olanlar ilə Slavyankadan içsin, oxuyan olacaq. Nuray, sən də elə bir ağız, elə işəməlim, hər həniz bir ağız oxuyun da, əgər doğrudan da Slavyanka suyu həqiqətən insanda belə bir gözəl səsi bir daha ortaya çıxardırsa, onda oxuyun. Oxuyun. Bir bənd. Çox yox, bir bənd hər hansı bir mahnından da. Fərqi yox da, gözəl olsun da, belə. Sevgilim sənsiz, bu həyat haramdır mənə. Gözəl gülüşün, bəs edər səni sevənə. Heyranam gözlərinə, qurbanam sənə. Sən bir şamsan, mənsə bir pərvanəyəm. Mən bu günləri sənə bəxş etmişəm. Öz həyatıma səni yar seçmişəm. Mən bu nəğməmi sənə həsr etmişəm. Mən bu günləri sənə bəxş etmişəm. Öz həyatıma səni yar seçmişəm. Mən bu nəğməmi sənə həsr etmişəm. Bravo. Çox təşəkkür edirəm. Bu da öz mahnılarımdan biridir. Həqiqətən. Toylarda həqiqətən bunu tez-tez oxuyuram. Yəni, çox həqiqətən xoşbəxt insanam ki, bu mahnıma görə mən həqiqətən deyim, yəni danmayım, çox qovuşdurmuşam insanları və mənim üçün böyük bir duyğudur, fəxirdir ki, neçə nəfərin toyu bu mahnı sədalar altında oxumuşam, oxuduplar, indi də gözəl balaları böyüyürlər. Ay, maşallah, elə bu mahnıdan sonra Slavyanka suyu ilə bizim sifarişçilərimizi qovuşduracaq, inşallah. Və Eşəm müəllim, siz niyə kənarda qalmalısınız ki, bir bəhd də siz... Problem yoxdur. Джан Баку, дом родной, мы живем одной семьей, ты один лишь верность всем хранишь. Ты огнем горишь ночи, и мы верим от души, что любовь в сердцах ты сохранишь. Джан Бачи, Джан Бачи, Джан Сене Гурбан Бачи, Танрымыз Гой Сене Яр Олсун.
Hər günün bahar olsun, qoy üzün gülsün vətənim, səadətim sən Bakım mənim. Sağ ol. Bravo. Bu Slavyanka suyundan sonra görürsüz. Hərə bir gözəl ağız, gözəl bir nəfəs oldu. Hər birinizə təşəkkür edirəm, var olun. Allah hər birinizi qorusun. Və indi panoramaya keç. Bəli. Gözəl mahnı bir vaxt gəlsin. Musiqisi Tahir Əkbərdən, Allah onu rəhmət eləsin. Allah rəhmət eləsin, bəli. 510-3806 telefonumuz dayanmasın, zəng vursun. Bugünkü qonaqlarımızla buyurun, telefonla zəng edin. Özürək sözlərinizi deyin, dəyərli tamaşaçılar. Sevgililər doğrudan da görüşə gələndə insan özünü bəxtəfər sayır. Bütün görüşə gələnlərin görüşü alınsın deyək. Alınsın, sevgi tükənməsin, sevgi var. Allah gənclərimizi qovuşdursun, sevindirsin və qorusun. Allah, gənclərimiz bizim gələcəyimizdir, gənclərimiz bizim doğrudan da qürur yerimizdir. Bəli. Var olsun, bir telefon bağlantımız var. Alo. Alo, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Necəsiniz? Çox sağ olun. Çox təşəkkür edirəm. Siz necəsiniz? Kiminlə danışırıq? Çox sağ olun. Mən Beyləqan şəhərindən sizinlə rastlaşıram. Aşıq İsmayıldır. Buyurun, eşidirik sizi. Mən hər gün sizi izləyirəm. Həqiqətən də Allahım olsun.
Çok güzel, maraklı, çok etrafı maraklı verişli. Çok güzel bir veriş yaparsınız. Ben size minnettarım verişinizi. Babine, her bir kanal için babine sergen veriş yaparsınız. Valla. Çok teşekkür ederim. Bak o kardeşler çok güzel gözler ki böyle çok yüksek derecede insanlardı. Onlar da var olsunlar. Biz de televizyon kanallarında onları az az gördük. Mene ile geldi. Sizin verişinizde Dertet Bey'in aşık roman da ne oldu bu kardeş bir defa? Beli, beli. Sefene bırak size. Beli. Minnettarım size. Çok güzel bir veriş yaparsın. Allah'ım olsun. Var olun, çok sağ olun, çok teşekkür ederim. Bizim veriliş doğrudan da həmişə çalışırıq ki, hamının sizin kimi değerli tamaşaçıların ürəyincə olsun, milli değerlerimizden, milli musiqimiz, milli adət-ənənələrimiz, kültürümüzden bağlı biz daim söhbət açırıq və ona görə biz çalışırıq ki, verilişimizin istər qonaqları, istər verilişimiz o səpkidən hər bir veriliş öz üçün öz tamaşaçısı var, öz adı var, öz onu alqışlayanı var. Mən də onlardan biri. Bizim verilişin də öz tamaşaçısı var, öz qonaqları var. Hər veriliş fərqlidir. Bizim verilişdə bu cür verilişdir. Siz əgər tamaşa edirsinizsə, qiymət verirsinizsə, içinizdən gəlirsə o söz, ürəyinizdən gəlirsə o söz, çox-çox təşəkkür edirəm, var olun, minnətdarım. Və onu da deyim ki, qoy elə ki, bizim Slavyanka sularından söz düşdü. Bizim Gədəbəy mineral sularının Moskvada da satış nümayəndəliyi artıq 8 ildir fəaliyyət göstərir, dəyərli tamaşaçılar. Yekaterinburg şəhərində isə bu ildən Gədəbəy mineral sularının satış nümayəndəliyi açılacaq artıq. Bəli, açılacaq və artıq Azərbaycandan kənarda adını çəkdiyim Yekaterinburg şəhərində də Gədəbəy suları bütün orada Gədəbəy bir daha tanıtdıracaq və Gədəbəyin bu təbii dağ bulaqlarından, dağlardan qablaşdırılmış, əl dəymədən qablaşdırılan bax bu təbii su hər bir evin, hər bir süfrənin süfrəsinə bir bəzək olacaq. Elə ki, gördünüz evinizə qonaq gəlir, Gədəbəy sularını, Slavyanka sularını, limonatlarını çeşit-çeşit bir yerdən getməyin məqazinə, dükana getməyin, bir dənə zəng vurun evinizdə. Niyə zəhmət çəkirsiniz? Qaça-qaça gedirsiniz, məqazinləri, dükanları gəzirsiniz, ay onu alın, bunu alın. Hər bir çeşiddə Gədəbəy Slavyanka suları var. Limonatlarından tutmuş, qazlı, qazsız, üzüm, çərxun, armud, hər bir növdə limonatlar da var. Alın, gətirin, süfrənizə qoyun. Bax, belə necə bugün biz qonaqlarımızı görün. Çeşit-çeşit neçə sularımız var. Həmi limonat, həmi qazlı, həmi qazsız, Slavyanka suları, Gədəbəyin öz suyu. Slavyanka deyilir Gədəbəyədə. Yəni, o dağlardan qablaşdırılmış. Qablaşdırılma da necədir? Məlum məsələdir, ən məşhur bir markadır və için sağlam olaq ki, gələcəyə də sağlam biz balalarımızı yetişdirək, gələcəkdə sağlam bədənli, sağlam ruhda bizim o körpələr böyüsün, gənclərimiz sağlam olsun ki, bizim torpaqlarımızı qoruyan, bax, bizim əskər zabitlərimizi buradan elə qucaq dolusu, onları öpürəm, Allah onları qorusun və bu sulardan da içsinlər ki, onların da canları sağlam olsun. Amin. Çünki əskərimiz bizim elə... Bugün universitet qəbul olurlar, sonra bitirirlər, əskər gedirlər. Ona görə Gədəbəy sunu için elə əskərlikdə də gözəl bir xidmət edin. Bəli. Deməli, təbii olmaq ondadır ki, ev şəraitində biz suyu saxlayırıq da xaladinikdə. İçirik, görsən, sıra boğazımız gəlir. Amma bu suları həqiqətən elədir. İçəndə bəli. İçirsən, nə qədər soyuq olmağına baxmayaraq, içirsən, heç bir zərəri ziyanı olmur.
Sən indi Gürcistanlı danışırsan, mən Qələbəy qızıyam. Mən bilirəm ki, o insana ziyan olmur. Bəli. Düzün deyin görüm, Slavyanka suyu alırsınız, içirsiniz müəllim. Slavyanka məclislərdə heç verəncə almamışam. Evinizə də. Mən zəng eləyin, almayın. Bir dənə zəng eləyin. Nəyirsiniz, vaxtınız yoxdur sizin. Zəng eləyin, evinizə gəlsin. Valla, həqiqə yalan danışmayın, biz almırdıq. Amma xoşuma gəldi su. İndi alın da. Gedib o bilmədiyin suyu aldığını al, gözəl zəng vur, alma. Zəng vur, evinə gəlsin. Bir telefon zəngimiz var. Alo. Salam, mənə üçün Dürşət xanım. Ay, əleyküm əsəlam, necəsiniz? Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Sizin qonaqlarınızı salamlayıram. Hər birinizə ayrılıqda təşəkkürüm bildirirəm. Sizi narahat edən Qazaqlı yolu Kəməri kəndi mənzi. Bizim de orada hal-hazırda bir tane mayanlarımız var. Uzağa Gürcistanlı. Bu qarın bizim qohumdur. Yani salamımız oladı. Yani onun öz qohumlarındandı. Qazaqlı yolu Kəməri kəndindəndir. Qafzol, Əhməd kişinin nəvəsidir. Çox sağ ol, Vüqar. Səsini sən yekunlaşdırmamış, mən Dilşad xanıma dedim, Vüqarın səsidir. Salamlayıram, Qazağı salamlayıram, Kəməri salamlayıram, bütün qohumlarımızı salamlayıram, orada olanları. Hər birinə salamlarımı yetirirəm. Çox təşəkkür edirəm zəngə görə, minnətdarım. Çox sağ ol, Vüqar, var olasan. Belə aktiv mənim tamaşaçılarım var, həmişə də zəng vururlar. Sadəcə olaraq, yəqin onların da başı qarışıb zəng vururlar, evlərinə Slavyanka suları gətirirlər. Bəli, Slavyanka suyu, özə içdikcə adam elə bir ki, tər suyu. Gəlir, sanki. Ba, deyil, yox, tər gəlmir, yox, tər, bura istidir, tər gəlmir. Yox, gəlir. Təb, hə? Təb, ilham gəlir. Elə bilən tər gəlir, deyirsən. Ba, bu su, misal üçün, həkimlər deyir, çoxlu su için. Adam bir, tutaq ki, yarım litre az-az içirsən, amma bunu elə bir bardaq su içəndən sonra yenidən su içmək istəyirsən. Su içmək istəyənlər, bax bu Slavyanka sudan götürün qəşəng için ki, heç daha demin ki, ay Allah, bir belə suyu necə içim? İçdikcə içirsiniz. Niyə? Çünki o dağlardan qablaşdırılıb. Dağ suyudur, təbii sudur. Buz bulaqlardan qablaşdırılıb. Bax, için sağlam olun. İçin ki, su, çay neynir siz içib? Bax, ev şəraitində qoyun, gözəl formada için. Gərək səhər-səhər duranda insan onu içsin ki, yeməkdən qabaq xeyirdir. Valla, inanın, çox xeyirlidir. Yeməkdən qabaq, bəli. Misal üçün, mən kəndə gedəndə, bizdə meşə var, dağlıqdır da. Qədəbəyən, bilirsiniz ki, dağlıq gözəl təbiətə malikdir. Və orada evimizin qabağında meşə var. Bizim rejissor bilir, redaktor bilir, çəkiliş qrupumuz bizdə olub bilirlər. Şahid, yəni onlar bilir. Orada meşənin içərisində bulaq var, ağaçlardan, meşədən süzülüb gəlir. Dünən də dedim, noy deyirlər. Ora belə bulaq, ağacın o altında belə bulaq çıxır. Ora bu, o vaxt kərpişdən belə keçirirlər ora ki, o öz axarına süzülsün, gəlsin ki, çünki tutaq ki, bir fincan, tutaq bir bardaq su içəndə və yaxud da kənddə uşaqlar qoyun qızı otarır meşədə, orada indi bardaq götürmürlər ki, şişə götürürlər və yaxud da bir qab götürürlər, onu yerləşdirmək üçün onu oy qoyurlar. Yoxsa biz gedirdik, misal üçün uşaq idik, hələ də o bulaq durur, ovucumu, dizimizi qoyurduq, belə əyli biçirdik. Bir bardaq suyu içmək mümkün deyil. O qədər soyuqdur. Bax, həmən bu dağlardan yığılan, bax, bu Qədəbəy suyu odur. Dilşad xan, Balakəndə olmuşsunuz? Balakəndə çox təəssüf olmamışam, amma gedəcəm. Amma yayda olun. Mən çox xahiş eləyərdim, yayda olun. Nə demək istəyirsən? Mən görürəm, siz təbiəti sevirsiniz. Qaqatalada olmuşam, qaxda olmuşam ondan sonra. Təbiəti görürəm, sevirsiniz ona görə. İsmailidə olmuşam, Qəbələdə olmuşam. Şəmkirin şəhərin içərisində olmuşam, amma Şəmkirin də kəndləri, meşələri var, orada da olmuşam. Çox yerdə olmuşam. Bir dəfə də bizdə olun inşallah. Mütləq, bu yayda gələcəm. Təbiəti sevirsiniz ona görə. Hə, kənddə evimiz var mı, ondan danışayım. Kənddə evimiz var. Gələcəm az sizə. İnşallah, məmnuniyyətlə. Kənddə də evimiz var, rayonda da evimiz var. Anan gözəl orada,
bir dənə samavar çayı, özdə Slavyanka su baçoqlarla qoyursunuz ora. Özəl bir samavar çayı, pür rəngi çiçəklə, qara çayla yox, kəhli otu ilə gözəl bir çay içəcəyik. Sən də gözəl bizə bir ifanı eşidəcəyik. İnşallah, inşallah. Orada da gözəl bir o elin, obanın milli adətə nənəsindən. Elə rayonun ortası dağdır elə. Hə, gəlsəz görəcəksiniz. Milli mətbəxinizə də bir nəzər salarıq. Oradan da bir gözəl bir kameramızın yaddaşına, gözəl bir milli dəyərlərimizdən. Xatirələr. Hə, nə gözəl olar. Belə, indi nə ifa edəcəm? Mən? Mən mi? Əlbəttə sən. Mən istəyirəm bir qeyri-adi bir ifa edəyim bu səfər. Amma mikrofonsuz oxuyacağım. Niyə mikrofonsuz oxuyacağım? Çünki performansım var tamaşaçılar üçün və sizlər üçün. İstəyirəm gəlsin, bir qeyri-adilik eləyim məndə. Elə. Elə. Qeyri-adilik elə. Qoy görək bu qeyri-adi nədir? Hamımızı maraq götürdü. Gəlsin görək bu qeyri-adi nədir? Abina jane ga meri abadiya ha kabina kabhi tu tu peh jane ga maine tha sach kaha abina mane ga abina jane ga meri abadiya ha kabina kabhi tu tu peh jane ga maine tha sach kaha hey koi teri halat koi koi aaj chamkal teri kismat soi soi hey tere sharo pe naj ka sara jahan aa ha takdina din hey aladdin badli duniya ke aaya naya din takdina din hey aladdin kal bula de ke ab hai tera din abhi na manega abhi na janega meri abadiya kabhi na kabhi to tu peh janega mera to sach kaha
gaya, aa gaya, dil churane mein aa gaya, aa gaya, aa gaya, dil churane mein aa gaya. Life is lovable, pyar nahi self. Life is lovable, pyar nahi self. Dil mera available tere liye, aa gaya. Nuray, bu mahnını ifa elədi, bu Hind mahnısını. Bilmirəm, indi siz Elşən müəllim şəhərdə, hə, bir neçə Elşən müəllimində şəhərdə böyüyüb, siz də uşaqsınız, yəni o devirdən gedir söhbət. Biz orta məktəbdə oxuyurduq, bizim kəndə Hind kinoları gəlirdi, filmləri. Gedirdik, evdə deyirdik ki, filmin də 20 qəpik, 30 qəpik, 50 qəpik, 40 qəpik, baxır hansı kinoya neçə, bilet neçəyədir. İki seri olanda biz balıcı olduğumuza görə bizi ümumiyyətlə kinoya da buraxmırlardı. Məktəbin böyük bir koridoru var idi, orada olurdu. Nə də evdən bizə pul vermirlərdi. 10 qəpik, ondan sonra 10 qəpiyə də bizi sonda buraxırlardı ki, gəlsin. Bizə çox vaxt pul vermirlərdi. Verəndə də gedirdik, uşaq olduğumuza görə bizi buraxmırlardı ki, balaca cəmaat oturur, təmiz bilet əvvəlcədən alırlar. Biz də uşağı, uşağı kim idi qabağa buraxan? Bax belə, filmdən çıxandan sonra elə bilirdik ki, o anı biz istəyirdik ki, o anı yaşa. Hind filmləri, ümumiyyətlə Hind mahnılarını o qədər sevirəm ki, Hinddir, Özbəkdir. Bu mahnılar, yəni mənim üçün belə ən sevdiyim bir ifalardır. Musiqinin dili olmazdı. Misal üçün, caz var. Cazın eləsi var, elə musiqisi var. Ölürəm ondan ötəri. Amma elə cazda var, yəni o mənə çatmır. O cümlədən də estrada, fərqi yoxdur o janrlar, amma onu insanı çatma, o musiqinin duyumu var da, o səs var. O insanı çatmalıdır. Mən elə bilirəm. Siz düz qeyd edirsiniz. O vaxt ümumiyyətlə kino klublar var idi. Mənim yadıma gəlir anam mənə. Hə, anam danışıb mənə. Yəni, anam çox Hind filmləri sevən insandır. Anam, atam, ümumiyyətlə bizim ailə, babam, dedəm. Su iç. Yəni, ümumiyyətlə Hind mahnıları gözəldir. Bilirsiniz nəyə? Çünki rəhmətlik Michael Jackson da deyirdi ki, onların gözəl boğazları var. Yəni, xalları var, boğazların xalları. Ona görə mən Azərbaycanda yoxdur deyə belə bir şey. İlkin mən elədim. Bunun klipi də var YouTube-da, yəni klipi də özüm montaj eləmişəm. İnşallah bundan sonra yeni bir ikinci mashup da gözlənilir Hind dilində. Hal-hazır hazırlayırıq. Nə gözəl. Yəni daha da istəyirəm ki, o köhnə Hind kinoları var. Həm də gözəl bacarırsan, o rəqs hər adam onu bacarmır ki. Rəqsi görünüşü, çox gözəl, boyun, buxun, görünüşün. Bəli, çox gözəldir. Mən çalışdığım qədər istəyirəm ki, səhnə performansım da olsun. Yenilik gətirim Azərbaycan şovu biznesinə. Ümumiyyətlə, mən çox sənətimin, belə desək, dəlisiyəm. Sənətimi sevən insanam. İstəyirəm ki, həmişə qeyri-adilik. Neçə yaşın var, Nuray? 25. Maşallah, hələ
gəncsən, ən gözəl bir mahnı. Şakruxanın mahnılarında çox bəzi. Yox, burada Şakruxanın yoxdur, amma gələn səfərdə olacaq inşallah. Burada Amitabh Bachchanın var, Aladdin kinosundan. Belə, indidəki ən köhnə Hind kinolarına baxıbsınız da siz, Amitabh Bachchanın kinoları, Amit deyirlər Azərbaycanda. Onları yenileyirəm, sonra Leyla mahnısı var, toylarda bizimkilər də oxuyurlar. Leyla, o mənim Leyla. Onu da yeni deyirəm inşallah. Yeni bir stildə olacaq hamısı. İnşallah. Uğurlarım bol olsun. Nur. Çox sağ olun. Çox gözəl. Hindistan naziri, mədəniyyət naziridir. İyi. 70-də 70-ə yaxın yaşı var. Yəni 10 kilolarla böyümüş idi elə. Üzr istəyirəm. Toylarda da oxuyanda görürəm ki, publika bunu qəşəng yəni qəbul edir. Çıxırlar, oynayırlar böyük insanlar yəni. Görürəm ki, tələb var yavaş-yavaş artıracaq inşallah. Yenilikdir də. Bəli, bəli. Qorularınız bol olsun. Təşəkkür edirəm. Əsas odur ki, gözəl nə oxuyur insan oxusun, söhbət müğənnilərdən gedir, sənət o sənəti sevənlərdən gedirsə, onun əsl yerinə tam onu çatdırmalıdır. O sənətin sahibidirsə, hər bir janrda bacarır. İndi janr, tutaq ki, sizə mən deyə bilmərəm, tutaq ki, bir seyyah oxu. Yəni, bəlkə də var o səs. Amma hamıdan onu gözləmək olmur ki, hamı muğam seyyah oxuya bilməz ki. Mən də ağaya bilmirəm də, ağaya bilmirəm. Hə? Mən də ağaya oxuya bilmirəm də. Ağayanı bizim Azərbaycanlılar da oxuyub, yəqin bilirsiniz. Yadıma gəlmir kim oxumuşdu. Amma oxumuşlar. Nə? Ağaya? Bayaqki mahnı, axırıncı mahnını. Ağaya ümumiyyətlə, hint dilində mən gəldim deməkdir. May Ağaya, mən gəldim. Yəni, hint dili də öyrənirəm özüm ona görə. Bir də bir şey qeyd edeyim ki, mən bu bayaq müəllim də qeyd eləmişkən, bu rəqslərimə görə şəxsən anama borçluyam. Hər bir rəqsimdə anam mənə dəstək olur. Bayaq özür istəyirəm, bir dənə də şey qeyd edeyim. Bayaq dostları salamladım, buradan Aydan Cabarlını da salamlayıram. Dostumuz izləyir hal-hazır. Dostlar çoxdur. Dostlar çoxdur. Ona görə bir dostun adını çəkəndə digər gərək dostları da deyəsən, ona görə ümumilikdə denən bütün dostlarımı. Hamısı əziz mənim üçün. Bütün dostları və mən deyirəm, Zarun ifasında bir ifa eşdək və reklama çıxaq. Olar mı? Olar, olar. Bir gözəl. Buyurun. Son mənbəyinə inanıram və mənə xoş əhval ruhiyyə yaranır bu su içəndə və əsas olur ki, bu suun mənbəyi gözəldir. Azərbaycandan kənarda yaşayan bütün bizim həmyerlilərimiz, soydaşlarımıza qucaq dolusu salamlarımız olsun. Allah sizi qorusun. Siz bizim orada Azərbaycan adımızı, bayrağımızı ucaldan və Azərbaycanın mədəniyyətini, milli adət-ənənəsini
orada siz təbliğ edirsiniz, yaşadırsınız, qoruyursunuz. Bu adı var olun. Minnətdaram. Və Borçalıdan da gördün. Artıq bəlkə də hamı zəh vurur Slavyanka suları üçün. Qoy onlar zəh vursun. Bəli, mütləq. Elşan müəllimin ifasında Elşan Babazadənin bir ifadə eşidək. Olar mı? Mənim gözüm üstə problem yox. Gözünüz var olsun. Buyurun. Dəyərli tamaşaçılar, 513-806 telefonu ilə buyurun, zəng vurun. Bizim gözəl qonaqlarımız bugün mən belə qəbul elədim ki, bu cür gözəl musiqilər sizin könlünüzə bir sığal çəkdi.
это, о любви моей. Я уверен, что нет сердца там, внутри твоей. Хоть не любишь и не ценишь, просто улыбнись. И от сладкого, горького сна ты, наконец, просись. Хоть и не любишь, просто улыбнись. И от сладкого, горького сна ты, наконец, просись. Nə gözəl, çox sağ olun. Valla o qədər gözəl ifalar oldu ki, çox gözəl oldu, elə gözəl oldu ki, heç bilmədik ki, vaxtımız necə gəlib, necə keçir. Və mən doğrudan da bugün bambaşqa bir ab-ı havada olduq, əsl sehrə düşdük. Rəngarəng musiqi, rəngarəng fikirlər, rəngarəng... yəni, musiqi ümumiyyətlə o rəngarəng olanda insanın doğrudan da ruhu dincəlir. Eyni formadan, yəni hər formada bizim janrda musiqi oldu, hər janrda. Hind musiqisini dinlədik, hind rəqsinə baxdıq ondan. Gözəl sizin ifanızda gözəl ifalar eşitdik, zarun bambaşqa bir ifasını eşitdik. Və görürsünüz, çeşit güllər, düzdür, burada çeşidi yoxdur. İki çeşit var, amma bu gülün də öz gözəlliyi var. Digər güllərdə, baxın, nə gözəl, bax, güllərin də çeşidləri gözəldir. Bax, hər musiqi də çeşit olanda gözəl olur. Və, elədir, elədir. Və gədəbəy suyundan için. İçin evə gedəndə də gözəl bir formada bir artıq bütün gün, 2 saat veriliş boyu biz bu sudan içsək, siz təsəvvür edin, gün ərzində bizə lazım olan su tələbatı yerinə getmiş olur. Su həm də sinir sisteminə xeyirdir, əsəbləri sakitləşdirir. Arıqladır, həm arıqladır. Diyetə yemək yediyinə sudan iç arıqla da. Su candı, qandı, həlbə. Ay, sağ ol, sudan. Aclığı da öldürür su. Mən bir dəfə... Çörək yemək istəyirdim, təmbəli eləyirdim, gedib çörək alam aşağıda. Nəsə su var idi, rəhəmdən gətirmişdim. İçdim, acdığım öldü. Düzdür, gədəbəy suyu döyüldü, başqa su idi. Amma gədəbəy suyu, Slavyanka suyu həmi qoymur iştahın ölsün, həmi insana sağlamlıq bəxş edir, həmi gözəl bir formada qablaşdırılıb əl dəyilmədən. Həmi dağlardan toplanılıb, yəni o qablaşdırılma elə belə deyil. Üstə gəl, şüşədə bir ayrı qablaşdırılıb, plastik qablarda və əlavə olaraq limonatlar. Tərkibində bunun hansısa bir ziyan verici şəkər filan yoxdur. Sadəcə olaraq şəkər tozu, təbii şəkər tozu ona qatılıb. Limonat da yaxşı olur. Və bəli. Yəni, laboratoriyadan yoxlanılıb, yüksək səviyyədə, yəni o suyun da tərkibində ola bilsin, elə bir şey ola bilər ki, insana ziyan ola bilər. Amma bizdə bu sular laboratoriyadan yoxlanılıb, keçilib, əl dəyilmədən yüksək formada qablaşdırılıb və dəyərli tamaşaçılar, gedin, bir dənə zəng vurun, telefonun dəstəyini götürün, 2-3 rəqəmdir, yığın, hazırdır. Hazırdır sular və inşallah bizim qonaqlarımız üçün də xüsusi sular söz veriblər, gətirəcəklər. O sulardan hər gələn qonaqlarımıza xüsusi biz paketlərdə sular hədiyyə verəcəyik. Sizi unutmuruq, sizə də sularımızdan hədiyyə verəcəyik. Çünki bizə söz veriblər ki, qonaqlar üçün xüsusi sular gələcək ki, artıq onlar paketlər göndərilib, sular yox. O paketdə sular gələn kimi yenidən yenə qonağımız olarsınız. Hətta qonağımız olma biraz artıq çərşənbələr gəlir, bayramlar gəlir. Mütləq qonağımız olacaqsınız.
Və həmin anda biz sizin üçün xüsusi Slavyanka, Gədəbəy suları, limonadlar, çeşid-çeşid o paketlərdə sizə hədiyyə verəcəyik. Bugünkü verilişin, bax, bugünkü o paket hədiyyəmiz bizim sizə bir borcumuz olsun. Slavyanka, xoroşi vəbər. Bəli, ona görə, bəli, çox gözəl bir təklifdir. Ən gözəl, ən gözəl su Slavyanka sularıdır. Bir telefon zəngimiz də var. Alo. Alo. Bəli. Dilşad xanım, salam, axşamınız xeyir. Axşamınız xeyir olsun. Sizi Balakəndən narahat edirik. Əcəb edirsiniz. Biz Nuray bəyi çox sevirik, fanatıyıq. Verilişiniz də uğurlu olsun, çox gözəldir. Gözəldir mi? Bəli, bəli. Nurayın ifası xoşunuza gəldi mi? Çox gözəl, çox gözəl. Qonaqlarınızda salamlayırıq hər kəsi, çox gözəl veriliş gedir. Yayda gəlir ya Balakənə. İnşallah, inşallah, gözünüz üstə yeriniz var. Gözünüz var olsun. Sizin ən çox milli mətbəxtdə Balakənin hansı yeməkləri daha çox süfrələrin bəzəyi olur qonaqlar üçün? Siz nə buyursanız, biz gözünüz üstə hər şey hazırlayalım. Sizin özünüzün hansı yeməkləriniz daha çox qonaqlar gələndə süfrələrə düzülür? O milli mətbəx var, hər elin, hər bölgənin öz milli mətbəxi olur. Maxara. Maxara. Maxara, çütdülü. Maxara var, saz maxarası. Maxara nədir? Sizi salamlayırıq, hörmətli tamaşaçımız. Maxara da bizdə. Maxaranı mən Zaqatalada, bizim rejissorumuz İsmail Gildə olanda o dediyiniz maxara sajın üstündə. Bəli, bəli, sajın üstündə hazırlanır, bişir. Maxara da çütdülüdür, sonra qaynatma var bizdə. Çütdülü, sülsülü. Sörhüllü də var, çütdülü də var. Çütdülü nədir? Çütdülü bilsiniz necə, biraz necə deyim, belə nə oxşuyur da? Çütdülü yoxsa? Çütdülü yoxsa? Çütdülü. Çütdülü. Çütdülü, bəli. Yəni, yəqin küt olur da ona görə nəsə. Belə yumurudu xəmirdən hazır. İsmail, sizdə də var çütdülü. Deyir, var, sülhülü var. Görürsən, mən o bölgədə oldum, Zaqatalada, İsmail Gildə oldum. Əli Zaqatalı Balakən eləcəm. İsmailin anasını da qucaqlayıram, öpürəm, bağrıma basıram. Çox gözəl qonaqpərvər insanlar idi, ümumiyyətlə Zaqatala cəmatı. Balakəndə olmamışam, deyə bilmərəm. Oradadır da, Zaqatala, ümumiyyətlə, ay Allah. Belə xüsusi özlərinin rəqsləri var, orada da etnik var da. Orada, misal üçün, avar, saxur, ondan ingiloylar. İngiloyların xüsusi qeyri-adi gözəl mətbəxləri var. O qədər, o Əliyabad kəndində. Zaqatalada-dır bəli. Hə, orada o qədər gözəl səliqə rayonda, səhman, elə bilirsən ki, bir xüsusi qeyri-adi sakitlik insanlarda o qədər yüksək mədəniyyət, səviyyə, etika, mət bir qonaq gələndə bilmirlər neynəsinlər. Bax, gözəllik budur. Mən öz yerimizdə deyə tərifləmirəm. Həqiqətən, Zaqatala, Balakən çox qonaqpərvər yerdir. Gələcəm, Balakənə də gedəcəyik. Nuray. Millətimi çox sevirəm. Dağlı kəndində də bir Nazim dayımız var bizim. Onu da salamlayırıq. O da çox qonaqpərvər, ürək açıq. Onu hal-hazırda bizi izləyir. Haradandı, qardaş? Zaqatalan. Biz də salamlayırıq. Salamlayırıq və ailəlikcə oturub baxır. Bütün Zaqatalalarla salamlayırıq. Əleyküm salam. Deyirlər ki, rejissorumuz deyir ki, çox danışdan bir nəfər oxuyacaq, az danışdan iki nəfər. İndi bilmirəm, hasından eləyim. Az danışım, çox danışım. Hasından sizə rəhmət. Nuray deyir, az danış. Zahur deyir, çox danış. İndi bilmirəm, seçim hansındır. Əsas odur ki, hər şey gözəl olacaq. Bəli, hər şey gözəl olacaq. Ümumiyyətlə, bütün Azərbaycanlıları və Azərbaycanda yaşayan digər etnik var, etnik qruplar var, hansı ki, avardı, ingiloydu, saxurdu, bilmirəm, yəni çox var. Lakdı. Nə? Lak milləti. Lak. Lakdı. Bunu bir ilk dəfə eşitdim. Bunu ilk dəfə eşitdim. O da... Balakəndə? Onlar Zaqatalada çox olurlar. Bizdə Balakəndə avarlardı, Qabaq çöl kəndində. Sizdə qarşıq var? Bizdə biraz qarşıq var. Nə?
Yəni atam tərəfdən biraz qarışıqlıq avarlarla. Avarlar. Hə. Anam tərəfdə də açığı var. Atamın anası tərəfdən. Onlar da vardı. Bizdə birsiz Balakən Zaqatalada hamı qarışacaq. Bilirəm, onlar da vardı. Sırf yox, təmiz yox, amma qarışacaq. Ana tərəfdə var, qarışığı var da. Ata tərəfdə də. Avarlar çox mərd olurlar. Mərd olurlar, yalan danışmırlar. Bilmirəm. Hər özünə görə üzr istəyirəm ifadəmə görə deyirlər ki, meşə çaqqalsız olmaz. Yox, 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 yox. Üzr istəyirəm. Onlar hər özünə görə atvişatdır. Onlar düzdür. Bəli, bəli. Amma onlar da gözəldir. Ən çox sevdiyim mənim İngiloy oldu. Rəqslərimizi sevirsinizmi? Rəqsimizi? Avar rəqslərini tez-tez. Hə, çox sevirəm. İnşallah bir gün qonaq olaram, oxuyaram rəqsini. İngiloyların xüsusi mən orada, yəni gördüyüm mən deyirəm. O qədər gözəl, bax orada da avar var idi. Ondan avar dilində tambur deyilən şey tambur, orada bəli, gözəl ifa olundu. Ondan sonra saxur dilində ifa olundu. İngiloylar ümumiyyətlə bambaşqa bir mənə gözəl təsir atamın xoşladığı alətdir. Hə, tamburda onlar. Hə. Nə gözəl. Elə isə Azərbaycan bütövlükdə gözəldir. Güzəldir. Azərbaycanda yaşayan bütün, bax o adlarını çəkdiyim hər bir millətin öz gözəlliyi var, öz milli mətbəxi var, öz dəyərləri var, tam öz folkloru var. Amin inşallah. Əsas odur ki, hər kəsin öz folkloru, milli dəyərləri, milli adət-ənənəsi, milli mətbəxi, o milli geyimləri, ondan, onların danışıqlarının öz gözəllikləri var. Əsas odur ki, sülh, əmnəmanlıq olsun, bizim xalqımızı sevməyənin gözləri çıxsın. Bomb, hə. Biz sülh sevərik, bizim torpağımızda yaşayan hər bir milləti özümüzünkiləşdirmişik, qarışıq olub, hamı bir-birini sevir və gözəl. Amma ortada bir nifaq toxumu səpən erməni kimi adların da adam çəkmək istəmir ki, bu gözəl anda əhval-ruhiyyəmiz pis olmasın. Uz olmasın. Hə. Bəli. Allah onların öz onlar da nə vaxtsa cəzalarını alacaq. Necə ki Çində Uyğur türklərə necə zülmlər etdilər, alırlar cavablarını, onlar da alacaqlar cavablarını. Bax belə. Mən hər birinizə təşəkkür eləyirəm. Öpürəm. Balakənə gedəcəyik, mütləq şərtdir. Zaqatalada sonra da Balakən. Bəli, arasında 18-20 belə kilometr var, amma belə deyəndə Zaqatala-Balakən eyni zonadır. Gedəcəyik Zaqatalıya, İsmailgildən. Oradan gedəcəyik oranın o yenə də o musiqisini İsmailiya. İsmailidən keçəcəyik. Əvvəlcə İsmailidir, sonra Zaqatala. Hə, əvvəl İsmailidir, sonra Oğuzdur. Düzdür mü? Bəli, İsmail, Qəbələ, Oğuz. Yevlax var, Göyçay var. Yox. Yəni o yan tərəfdən gedəndə deyirəm. O yandan yox. İsmaillı, Oğuz. İsmaillı, Qəbələ, Oğuz. Qəbələ, Oğuz, Şəki, Qax, Zaqatala, Balakən. Gör neçə rayon keçəcək. Gəzə-gəzə gedəcək. Hər bir i̇nşallah rayonun da öz o milli adətindən bir parça biz götürəcəyik birazca. Hərəsindən biraz gedib çıxacağıq düz Balakənə. Səhv eləmirəm, bizə Balakəndən o yana rayon yoxdur. Balakəndən o yana Gürcüstan gəlir. Sərhəddir, sərhəddir. Dağıstan, Gürcüstan. Bir hə, sən də varsan orada. Belə gedir Gürcüstan belə. Və dəyərli tamaşaçılar, çox gözəl bugün sizinlə vaxt keçdi. Mənə elə gəlir ki, tamaşaçılarımızın da xoşuna gəldi. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Qarşıdan artıq bizim ən çox sevdiyimiz bayramlar gəlir, Novruz bayramları. Ondan çərşənbələr gəlir. Sizlə yenidən bir də görüşəcəyik inşallah. Və nə deyim mən, tamaşaçılarıma çox sağ ol deyirəm, öpürəm, bağrıma basıram. Sabah bizim qonaqlarımız Ağcabədi rayonundan, bölgəsindən olacaq. Muğam mərkəzinin tələbə və müəllim heyəti olacaq. Sabahda Muğam olacaq və sabahki qonaqlarımızı inşallah yollarını gözləyirik. Sağ-salamat gəlsinlər və sabah da sizə digər qonaqlarımızdan sizinlə görüşə gələcəyik, əziz tamaşaçılar. Sizin bir sözünüz varmı? Elə isə
Sağ olun, Allah amanında qalın, sabah yenidən görüşmək ümidilə. Çalışın ki, özünüzə baxın, Slavyankaya suyu için ki, yaxşı olun. Sinir sakit olsun və gözəl də bir gecəni istirahətlə, gözəl anla yatın, üzünüzə gözəl-gözəl sabahlar açılsın. Buyurun, sonda Zarun ifasında gözəl bir mahnı eşidək.
bilmədim.